Allah bütün ordumuzu qorusun, bütün əskərlərimizi qorusun. İnşallah sağ salamat vətənində o layiqli borclarını həyata keçirib evlərinə dönsünlər. Hamısı, bütün valideynlərin gözü sevinsin, ürəyi sevinsin. Onlar bilirəm, amma həyəcan yaşayır təbii ki. Amma bu böyük bir qürurdur. Oğlunuz vətənimizi qorumağa gedib. Təəssüratlarınızı bilmək istəyərdim. Darıxırsınız təbii ki. Yox, təbii ki, darıxıram. Allah dünyamızı dinc eləsin. Dövlətimizi qorusun, Allah mərdim azardan, xətadan, baladan hamının balasını uzaq eləsin. Valla o qədər çətindir, valideyn üçün çox çətindir. Yəni, hər dəqiqəsi, o insan, o uşaqların hər dəqiqəsinə görə valideyn bəlkə də 1000 dəfə ölür, dirilir. Allah Teala pis gün göstərməsin, heç bir anıya baladağı göstərməsin Allah Teala. Və mən bilirəm ki, hər şey gözəl olacaq, yaxşı olacaq və mən dedi ki, Məhəmməd ki, mama, heç məndən narahat döyüsünüz, mən demirsən ki, balam, mən bu uşağım əskərlikdə filan da bildi, deyirəm, balam, neyiş, narahat olam, şükür Allaha, bir yaqdanlar mən onun yanındaydım, indi də şükür Allaha, ana vətənin qucağındasan, mən neyiş, narahat olam, bilirəm ki, ana vətənin qucağındasan, daha zəng eləmirəm, ay Məhəmməd, haradasan, bilirəm ki, rahat yatmışsan ana vətənin qucağında. Və Allah qorusun bütün ordumuzu, bütün əskərlərimizi. Təbii ki, istədim ki, icazə alıb bizi onu studiyaya gətirək. İstədim burada ilk dəfə Məhəmmədi verilişimdə qonaq edim. Çünki evinizdə çox qonaq olmuşam, tamaşaçılarla sənətkarımızın oğlunu görüşəm. Amma təbii ki, bu mümkün olmadı. Amma ürək sözlərini sizə göndərib. Məhəmmədin sizə o ürək sözlərini bütün əskər analarına, elə övladlarından, ürəyindən qopan kəlmələr kimi buradan təqdim edirik. Salam gözümün işığı, gözəl anam. Necəsən? Nə var, nə yox? Atam necədir? Mən lap yaxşıyam. Nə badə nigaran qalasan. Hər şey əladır burada. Amma sizin üçün çox darıxıram. Ən çox da sənin üçün darıxıram, ana. Tez-tez yuxuma gəlirsən. O gün görürəm ki, plov hazırlamısan. Ləzzətlə yeyirəm. Ananın əllərinin dadı başqada axı. Hər səhər açılanda dua edirəm. Ana, istəyirəm sən də darıxmayasan mənə görə. Bil ki, sən mənim ən gözəl dünyamsan, ən etibarlı insanımsan, sirdaşımsan mənim. Özümü sənsiz bir gün belə təsəvvür etmirəm. Səndən uzaqda çox şey anladım. Nə boyda əziyyətimi çəkdiyin günlər, yuxusuz qaldığın gecələr yadıma düşdü. Sən çox fədakar anasan. Mən nə etsəm belə sənin borcundan çıxa bilmərəm. Əgər bilmədən nə vaxtsa qəlbinə dəymişəmsə, məni bağışla ana. Öpürəm, bağrıma basıram hamınızı. Hə, bir də heç nəyin fikrini eləmə. Bax, söz ver, ha, fikir eləməyəcəksən. Yorğun gözlərinə, nigaran ürəyinə qurban olum, ana. Özünü qoru. Görüşərik inşallah. Allaha əmanət olun.